Kitabsız bir ömrün nə mənası var? Bu sözlərin müəllifi Səməd Vurğundur. Biz də bu sözlərə qatılırıq, kitabsız bir ömrün mənası olmadığını deyirik. Və Milli Book Cafe-dən bir kitab götürürük, o kitab haqqında qısa olaraq məlumat verəcəyik. Məlumat verəcəyimiz kitab Elçin Hənanın Çözüm kitabıdır. Bu kitab şəxsiyyət və inkişaf mövzuları ilə bağlı heç yerdə rast gəlmədiyin, amma hər kəs üçün hava, su kimi lazım olan fikirlərlə zəngindir. Əvvəlcə inkişaf və fərqindəlik, şəxsiyyətin formalaşması, davranışların səbəbləri ilə bağlı fərqli və daha dərin izahlarla tanış olacaqsan. Sonra şəxsiyyət tipi anlayışına keçid edib, özünü və ətrafındakıları başqa pəncərədən görməyin, daha yaxşı tanımağın, kariyera və şəxsi həyatını ən uyğun şəkildə tənzimləməyin, bir sözlə özünün üst şəxsiyyətini qurmağın yollarını öyrənəcəksən. Kitab romantik çağırışlarla, süni emosional xitablar səsləndirmir, düşüncələrə xitab edir. İnsan xəritəsini qarşısına sərib, getmək istədiyin yerə doğru yol göstərir. Bir sözlə, bu sənin insan tanıma və inkişaf üzrə masaüstü kitabın olacaq.